Hava qan kimi isti. Od düşüb Bakının bağrına. Təqvimdə 20 yanvar. Sənə gəlib dünyanın payızına akışına. Həmşə qərq olub cüc sək yaxşına. Şəhətərək yabana. 20 yanvarda o qanlı gündə əsarət ipini qırdı şəhidlər. Hüseyni doğuşla qalxı da yağa, cilləti izzətə vurdu şəhidlər. Şəhidlik əbədi bir həyat demək, şəhidlik əbədi səadət demək, şəhidlik cihaddır. İbadət demək, səhv-səhv ibadətə durdu şəhidlər. O keçən günləri unutmaq olmaz, tarixin haqq olub qan yaddaşına. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər heç zaman ölməz dedilər, vuruşur sona dək dönməz dedilər. Sizi göydən enən mələk bildilər, müqdəs sayılan adına qurban. Dilər xiyabanı, qəlbimizin yaşları, Bütçə sevən ürəyin, Lakan çatır daşları, Şəhidlər xiyabanı, tarixin dilləri, Millətin məhəməkum, düşünən beyinləri. Vətən havası ilə döyünənəcək, vətən vətənimiz bölmüş, şəhidlərimiz ölmüş, şəhidlərə rəhmət eləsin, Allah rəhmət eləsin. Şəhidlər xiyabanı, canımızdan köçən can, şəhid verirsə demək, yaşayır Azərbaycan. Şəhidlər xiyabanı, qəlbimizin yaşları, neçəsinə. Gözünün yaşını silin, bir daha ağlama, şəhid anası. Tökmə yanağına göz yaşlarını, qəlbini də ağlama, qəlbimi də ağlama, şəhid anası. Şəhidlər məsumdur, nurdur, zinətdir. Yanvar günü qəsdimizə durdular, sinəmizdən vurdular. Günahsızdır qırdılar 20 yanvar günü. Neçə-neçə qəhrəman susturuldu həmin an.
Sarayda aktı kan 20 yanvar günü. Açan can sırdaşları, şehitler hiyabanı, tarihin dilleri, milletin mehmeçun, düşünen beyinleri. Rümlesine kurban giderken, gözünü savaştı şehitler. Üç zenci bayrağını öz kanlarıyla vatan torpağına çekti seyitler. Katil cüllesine kurban gidersen gözünü sabah dişti şehitler. Üç renkli bayrağı öz kanlarıyla vatan torpağına çekti şehitler. Çekip ağladı çölde evde amalar 20 yanvar gününde. Katil güllesine kurban giderken gözünü sabah dikti şehitler. Üç renkli bayrağı öz kanlarıyla vatan torpağını çekti şehitler. İnsan insan olur öz hüneriyle, millet millet olur xeyir işleriyle. Torpağın bazı cesedleriyle azadlık tumunu ekti şehitler. Allah şehitlerimize rahmet eylesin. Şehitler hıyabanı, kalbinizin yaşları, biçen siren yüreğin, maçan can sırdaşları. Şehitler hıyabanı, tarihin düğünleri, milletin ve... Yerli gelse vegan, er üzere dünyadan. Merudur Azerbaycan, cezasız kalmayacak, töreden cihendi, dersette ders edilir, hoca ve cersi. Qarabağ, bizimdir, Qarabağ Azerbaycandır. Eş olsun Azerbaycan adısına, yaşasın Azerbaycan. İlmiyavarda o kanlı günde esaret ipini kırdı şehirler. Hüseyin duruşla kalkıp ayağa, cünneti zetleğe vurdu şehirler. Meşhur düşünen beyinleri. Şehitler hıyabanı, canımızdan köçen can. Şehit verirse demek. Katil güllesine kurban gidirken gözünü sabaha dikti şehitler. Üç rengi bağırı göz kanlarıyla vatan torpağını çekti şehitler. Allah şehitlerimize rahmet eylesin. Katil güllesine kurban giderken gözünü sabaha dikti şehitler. Üç renkli bayrağını öz kanlarıyla vatan torpağını çekti şehitler. Ben şehit oldum. Hücum çekiller zalimcasına. İgit kimi direndik, canımız bahasına. Artık şan bizim olacak. Min değil, min iller boyunca.